Azərbaycan Respublikasının Müdafiə Nazirliyi Qarabağ bölgəsində yerləşən Erməni silahlı qüvvələrinin birləşmələrini təslim olmağa çağırdı. Nazirlik onlara silahı yerə qoymağa səsləyib. Bildirilib ki, yalnız bu halda antiterror tədbirləri dayandırılacaq. Müdafiə Nazirliyindən APTV-yə bildirilib ki, Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı kontingenti ilə operativ təmasdadılar və onların öz vəzifələrini icra etmələri üçün hər cür şərait yaradılır.